Bu dəfə 100% başı partlamalıdır. Yoxsa bu öz əcəli ilə ölən deyil. Alo. Nailə, sənə 1000 dəfə demişəm ki, məni yığmamışdan yaz, gör, imkan var götürməyə. Sən axırda mənim ailəm dağıdasın. Nə ailə, əclaf? Sən o arvadla ona görə evlənmədin ki, ölsün, mal mülkü də sənə qalsın. Nə tez bağlandın? Bəs bizim toyumuz nə olacaq? Az ölmür də. Ölmür də. Söz verirəm, ölsün. Atan deyən evi də alacam, pulumuz da olacaq, maşınımız da olacaq, nə hissən olacaq. Bunun üçü ilə toyumuzu bir günə salacaq. Axı sən onu ölmək üçün heç nə eləmirsən. Az nətər eləmirəm? Bunu ağırlıq qaldırmağa yazdırdım trinajora. Dedim, indi ağırlığın altında qalar, ölərdi. Bu getdi Azərbaycanda qadınlar üzrə bodybuilding çempionu oldu. Yalandan gəzmək adı ilə bunu apardım Himalaya. Dedim, indi Himalayı dırmaşar, ayağı dişər, yıxılar, ölər də, qoca arvaddır. Özüm gözümü açdım ki, Tibetdə xəstəxanadayam. Bu da başımın üstündə. Deyir, donmuşdun, aylar səni yerdi, səni xilas edər. Bəsdir da, elə hər dəfə deyirsən, vota-votda öləcək. Mən evdə qarıdım, bu ölmədi. Az, mən nə bilim, bunlar belə uzun ömürlü nəsildir, Nailə. Şəzərə bilirsən nədir? Bunların o şəzərəsindəki ən başda duranlar var. O gün bizə qonaq gəlmişdilər. 80 yaşında kişinin mal işləyə deyə göndərdilər siqaret almağa. Bazanağı mıymış? Əzizim. Əzizin ölsün, gəldi. Aha. Messi kimi keçdi, zalım. Necə? Heç nə, əzizim, heç nə. Əzizim, bizim analizlərimiz hazırdır. Analizlərin cavabı gəlir. Ver görüm. Al oxu. Aha, vəziyyət yaxşılaşır deyəsən, inkişaf var. Aha, börəklər ücatqaz gedir, aha. Ürək damarları tutulub, zor. İnsulin dirənci yüksək səviyyədə nəyə var artıb? Xəstənin adı Rami Məmmədov. Mənim cavabımdır bu. Sən heç narahat olma. Elə ki, sən xəstələndin, mən sənə yaxşı-yaxşı baxacam. Ondan qorxuram da mən deyim. Səninki görüm necə. Yəqin səninki daha pisdir də. Ürək saat kimi işləyir. Börəklər aş düzən. Can 99%. Qaçış 99. Arvad elə bir PlayStation-da yığıblar ya. Ay Allah, zarafatlarından qalmırsan. Sən niyə mənim qarşıma belə gec çıxdın ha? Mənim ətrafımda sənin kimi kişilər olmayıb heç vaxt. Ay rəhim. Sənin ətrafındakılar kimlər idi? Koroğlu, Dədə Qorqud, Şöklü Məlik. Heç zarafatından qalmırsan. Ölürəm də sənin zarafatlarından ötürü. Ölmürsən axı. Nə? Sən istəyirsən mən ölüm. Ay, yox, o mənada demirəm. Hara ölürsən, sən mənim gələcəyimsən. Sən mənim həyat sığortamsan. Diyan, zəng gəldi. Alo, hə? Nə? Nə olub? Nənəm atın üstündən yıxılıb. Vay, nə yaman pis xəbər oldu bu. Zorrodu sən nənə. Camaat bu yaşda çiyinlərdə gedir, bu at belində gedir. Ay ürəyim, Sədaqət, mən belə sevindirmə, bilsə ürəyim xəstə. Sədaqət artisti eləmə, sən zalım təsəmmərəm, bu xoşbəxtliyə mən layiq deyiləm, Sədaqət. Sədaqət. Nəhayət! Sədaqət! Telefon mənə. Görün, birinci 2025-in Qalikini götürüm, yoxsa Lexus götürüm, hə? Yox, özümü şübhələndirməməliyəm. Çox sevincək görünmək olmaz. Aha, deməli, skoruya zəng vururam ki, məndən şübhələnməsinlər də. Alo, təcil yardımdır. Bəli, yoldaşımın vəziyyəti çox pisdir. Alo, bilmirəm, ürək. Ya, gülməm, qarışdırdım ya. Ya, ürəyi pisdir, xahiş edirəm. Hə, ya, çox təcil deyil, amma gəlin də, xahiş edirəm.
Aha. Tələsməyin. Deməli, skor da 1 saata zada gələr. Ha, nə xəstə? Sən nə tez gəldin, ha? Ay qardaş, gec gəldik deyirsiniz, niyə gec gəldiniz? Tez gəldik deyirsiniz, niyə tez gəldik? İndi mən gəlim evdə oturum, gözləyim ki, bu xəstənin vəziyyəti nə vaxt pisləşəcək, onda müdaxilə eləyim. Bax, gör ölüb o. Ayda vaxt soruşurlar, gör yaşayıb, bu deyir, gör ölüb. Anavızdır. Arvadımdır. Bu arvad xarab olub və buna pis baxırsan sən. Ha, o elə gələndə elə idi. Mən zakaz almışam, elə promoyodur. Bunun neçə yaşı var? Belə yaşım bilmirəm. Ağac kötüklərinin üstündəki qırışlar kimi qırışları ilə hesablayıram. Deyir, mən doğulanda qar yağmışdı, elə oradan tutub yeyirik. Evə zada da baxıram, sən bunu sevib evlənərsən, sevib alarsan bunu. İlk baxışdan aşiq oldum. Onun yaşıl rəngi, şık-şık səsi məni valeh elədi. Arvad şık-şık eləyirdi. Arvad yox, pulu deyirəm, pul. Belə arvad da son 10 gündür şık-şık eləyir, nəsə oynaqlarda problem var. Problemi var. Bir dəqiqə mən bunu görüm, nədən bunda? Gör, bax gör, nədir problem? Vəziyyət yaxşı deyil. Şəkil çəkməklə bildi. ChatGPT-dən soruşdum. ChatGPT deyir ki, vəziyyəti çox ağırdır. Ancaq bunun bizdə dənə çarəsi var ki, dünyada çox çətin tapılan bir dərman var. Ancaq o dərmanı versək bu sağala bilər. Biz o dərmanı necə tapacaq? Həkim get, mən sənə pul verim, get bir 4-5 il gəz tap o dərmanı həkim. 10.000 qiyməti var. İlahi. Dünyada bir dənədir ondan. Mən o pulu sənə verərəm. Tap mənim arvadımı xilas elə. Həkim o Bir dənə idi, o da səndə idi. Hə, cibimdə qalıb. Ay, pəncərədən düşdü əlimdən. Ay, pişik apardım. Ay, pişik maşın vurdu. Ay, gəldilər onu da apardılar. Qismət. Sən narahat olma, mən bir variant tapıb onu sağaldacam indi, deyan. Bu nə həvəsdir sən? Burayı görmə. Mən sənə bir dənə söz desəm, o aramızda qalar. Yox, açığı mənim ağzımda söz durmur. Gəl söyüş qoysan, söyüş qoymasan gələcəm. Özünü tanıyan oğlansan. İnsanın özünü tanımağı yaxşıdır. Onda mənim sənə deyəcəyim sözü kiməsə deyənin... Yox, olan əlaqəmiz yoxdur. Gec-gəliş dadı yoxdur. Yox, gec-gəliş yoxdur. Onda mənim sözümü kiməsə deyənin... Öləndən zadlamam. Ha. Nə bilim, yox. Yaxşı, deyirəm. Sən narahat olma, denən görüm nədir. Deməli, bu arvad ölsə... Bunun bütün pulu mənə qalacaq. Bunun bilsən nə qədər pulu var? Evdə 8 dənə pul sayan maşın var. Bu pul sayanda evdə tornado başlayır. Puh! Ayıb olsun hə sənə. Alçaq, şərəfsiz, ləyaqətsiz, mərifətsiz. Ölsə evin birini sənə verəcəm. Razıyam. Razıyam. Mən sənin dediğin bir adama desəm, mən şərəfsizəm, ləyaqətsizəm. Salam. Məni Sədaqət xanım çağırmışdı. İndi çağırmasın, rəhmətə getdi. Haçan gələr? İndiyə qədər gələn olmayıb, ümid edirəm ki, bu da ilk olmayacaq. Yaxşı, mən gedim gələrəm. Hara getsən? Ölüb, ölüb. Doktor adamsan, belə riski xəbər verərlər. Ben nətər verim, hə? Yalandan 3 gün reanimasiyada saxlayayım, hər günə görə səndən əlavə pul alım, 1000 manatdan qoyum cibimə, 3 gündən sonra gəlim deyim ki, biz çarpışdıq, vuruşduq, əlləşdik, bunu dilirdənmədik. Yaxşılıq yox de sizə. Sən kimsən, hə? Mən Sədaqət xanımın vəkiliyəm. Bəzi şeylər dəyişdirəcəkdi mal mülk haqqında, vəsiyyət dəyişdirmək istəyirdi. Nədə işləyir? Nədə? Yeni vəsiyyətində bütün malını, mülkünü Ramin Məmmədova qoyurdu. Mən, hə? Bəli. Sağ qalsa? Arvadımı xilas elə, həkim. Həkim, arvadımı xilas elə, həkim. Qurban olum. Sədaqət! Sədaqət!
Sədaqət aç o qırışmış gözlərini sədaqət. Sədaqət trapdan yığdığım ağ saçlarımı çiynimə tök sədaqət. Sədaqət o protez dişlərindən gülümsə mənə sədaqət. Amma vəziyyət belə olsa, bütün malı dövlət övladlarına qalır. Mən də xəbər verməliyəm. Göz açmalıdır. Göz... Belə necədir? Bax belə. Yo, yo. Açmır ya. Belə bəsdir. Yo, yo, bu sayılmır. Bu sayılmır. Ha, söhbəti buzdutma, evi ver. Söhbəti hara buzdutsa, dedim ki, ev verəcəm sana. Ay başa düşmürsən ha. Bu ölsə hər şey mənim əlimdən çıxdı. Bu sağ qalmalıdır, çəkməyə gəlsin. Mən bir dərman var idi, bir dənə dərman var idi, onu da pəncərədən tulladım O getdi. pəncərə mənim üzümə bağlalardı. Gəl görüm, gəl. Anan ölübdü, get uzan ağlı orada onu. Get. Doyun zağla. Baba, ay baba, sen niye öldün ay baba? Baba. Səsin başıma düşdü, yavaş ol. Ha elə siz qapıda durub gözləyirdiniz. Elə bil ki, bir blokda yaşayırıq belə. Və indiyə kimi niyə gəlmirdiniz? Pulun iyi duyan kimi, leş yiyən quşlar kimi qonduz evə. Nə kimi? Leş yiyən quş. O özünsən leşyən quş. 5 ildir bu qoca arvadın başına fırlanırsan. Xeyirdirmi? Sevirsən hə bəlkə? Ürəyin gedir arvaddan ötür. Sevirəm. Hə. Sevir. Yox bir. Bir söz də sən denəsən canın. Ay baba, ay baba. Mam. Hə. Vəkil, mən mesajla yazdığınız şeyler qüvvədədir. Bəli, bəli. Əgər ananız gözünü açmasa, mal mülk sizə qalır. Yes! Qara torpaq məni anam öldü. Hə, sən nə vaxt ana qədri bilən olmuşsan, hə? 2 aydır. Qaqa, 2 aydır hansı toya gedirəm canım üçün, ancaq ana muğamına qulaq asıram. Bütün yolları ana yolla gedib gələm mən. Telefonda ancaq ana menüyə girirəm. Sevdiğin heyvan da anakonda olar, baxma. Və nədir? Gülab getirin ay dostlar. Çekil ay. Sala. Ay ana gülab götür bu yolu bana. Kay kardeş. Sən də babat xeyrə gələrsən, baxma. Yaxşı xeyir aparasın. Xeyir aparın amınız xeyir aparın. Ay vekil. Hesabımıza ne vaxt oturacaq pul? Ananızın ölümü hələ dəqiqləşməyib. Ha vaxtda dəqiqləşə. Vəziyyəti nətərdi anamın? Biz stabildir, əlimizdən gələni eləyirik də. Səndən soruşmadım, vəkildən soruşdum ki, nətərdi vəziyyət, mal, mülk? Mal mülk yerindədir. Amma ananız gözünü açsa, bütün mal mülk Ramin müəllimə qalacaq. Allah eləməsin. Mamavın gözünü açmağını Allah eləməsin. Yox da, yəni mal mülkü qalsın yad kəslərə. Ha, 4 tam ölü var bax. Bir dəqiqə çəkilin. 2026-cı ilin aprelinə qədər vaxtı var. Hə, şordur bu. Hə, mən üzr istəyirəm, dərmanla qarışdırdım, amma mən bir də baxım ona. M38. İndi də koftasına baxarsan, baxma. Ben bilmirəm də, mən bilmirəm də. Dərman var idi, sağaldırdım, bunu dərman götürün tulladım da mən. Hə, sən nətər həkimsən, xəstəsən sən. Xəstəsən, həkimsən sən. Bir dənə bura gəlin. Açığın bunda olan xəstəlik var ha. Mən həmin vaxtı dərsə getməmişəm. Ona görə də bilmirəm. Hə, sən başını tatmır. Mənimki öddü. Nağarsan ödü. Kəsdim, tulladım, onunla da qutardı, getdi. Ay dədəfa. Ha bax, Nazim, dur bu divanı dart. Qoyaq o bir tərəfə, burada yaxşıdır. Bu nə boyuzaqdır, zövqsüz, Deyirəm, zövqsüz. xuna ilə balkonun da arasını açaq, Əla, xunamızı yekəldə. əla. Ay dayan hə. Aranı açacağıq ha indi sizlə babat. Açaq da, nə nətər istəyirsən aranı? Nə istəyirsən qə? Nə qonmuşsa, ən çətin günlərdə burada mən idim, hə. Ev bizim də özümüz bilərik, nə qayırıq. Eşitmədin vəkili. Mənim mamamın nə çətin gün olur və keyflə yaşayan arvad olur. Amma mənim yox, həm mənim çətin günlərim. Cəmaat Targovda ceyran ovlayanda mən bu evdə şikar idim, ov idim, hamamdan kuxunya qaçırdım, kuxudan spalniya qaçırdım. Mən qocalar evində yaşamışam, burada. Ətən heç görmüsən kimisə öpələr, üzündə protezin özü qalsın. Dalaşmayın. Dünya malı üstünde dalaşmayın. Görmürsən üzün bir tane də sən götür. Ay baba, bu nə qəşəng üzüydü. Ay qız oya ne? Malını mülkünü aparırlar. Ay qız oya. Oyanma, oyanma. Kız oyan!
O artıq sevmir səni, bəsi dayan. Çıldıracaq qəlbini. Dayan nə? Hara möhkəmdən oxuyursunuz? Kimin mamasını oyadırsınız siz? Gülçüm uzanıb da arvad. Necə olacaq bu işlər? Baba, ay baba, ay baba, ay baba, uyandı, mama uyandı, mama uyandı, mama uyandı. Allah, uyandı. Ay bir kimin görək? Nə də? Nə əl qatırsınız özünüzə? Nazim. Oy. Sizə boşaldırsana. Ölü dedildi. Uyandı. Nədir? Mama, sen yaşayırsan. Mənə heç nə olmamışdı. Yaşayır. Hə, bu qurğuydu. Bunun planını özüm qurmuşdum. Artistiyim, Ivana. Bu de, vəkili də özüm tutub gətirmişəm. Çağırmışam daha doğrusu. Hə, doktor da ki saxtadır. Sən həyatında bir daha saxta mənəm axı. Onu düz deyirsən, qardaş. Mən indi başa düşdüm ki, sizin heç biriniz mənim özümü yox, mənim varımı, dövlətimi istəyirsiniz hamınız. Çox tez başa düşdün. Ayıb olsun sizə. Əzizim, mən səni sevirəm. Bunlar deyə, bunlar mal mülkə görə. Kiri, danışma. Mənim elə ölməyimi istəyən birinci adam sənsən. Amma nə tərsi oldu, söhbət fırlandı, mənim sağalmağımı istədin. Ay mama, ödüm partlamışdı. Mən nə bu vəziyyətə saldım. Nə yaxşı sağ qaldın ay mama. Sənin kimi oğlun boynu yerə soxulur. Bir blokda yaşayırıq. Neçə dəfə xəstələnmişəm. Nə bilim. Ha? Heç gəlib soruşmusan ki, ay ana ölmüsən, qalmısan, maraqlanmısan bir mənlə. Yox. Elə ki qara ox, elə ki miras söhbəti ortaya düşdü. O gözəlçəni, o qırxıq gözəlçəni vurub qoltuğuma, cummusan üstümə. O məni qoltuğuna vurur, mən onu yox. Düz deyirsən ay mama. Bunların hamısı xeyirsizdir. Görürsən nələr elədilər. Səndən gələn xeyirdən olmaz. Gilabı götürmüsən əlbə, az sən mənim o yasımı verirsən, xəbərim var. Demə, elə demə. Bildim. İç üzünüzü gördüm. Tanıdım hamınızı. Ona görə də mən mirasımı dəyişirəm. Mirasımı yox daha doğrusu, vəsiyyətimi. Vəkil, sən niyə ağlayırsan, hə? Hacı, Canım bibəla, deyirəm, sən niyə ağlayırsan? neyiniyim bu vəziyyəti, bu balaları görüb neyiniyim? Hə, yaxşı, yaxşı. Ay mənim anam ölüb, sən niyə ağlayırsan? Mənə bax, mən vəsiyyəti dəyişirəm. Mənə qoysan hər şeyi. Sənə niyə? O çöl heyvanları var, Küçə heyvanları. küçə heyvanlara nə yaxşı tanıyırsan, bax onlara verirəm mirasımı. Küçə heyvanlarına. Bəli, çünki... Dayan, canavar hardan küçə heyvanında? Canavar meşən ol, soxuşdum özün ortalığı. Salam aleyküm. Vaxtım yoxdur. Çox, vaxtım yoxdur, yemək zadı yemirəm. Vızıvdan gəlirəm, xəstəni qoyub orada gəlmişəm. Kimdir xəstə? Kimdən başlayaq? Səhnəciyin axırıdır, get sən o bir səhnəcikdə gələrsən. Məsələn, İtirim oturum elə sizin kimi övladları. Sən zarafat elə